كيف كان السلف مع القرآن؟ Sələflərin halı Quranla necə idi? كان لديهم حفظ يومي للقرآن. Onlar Quranı gündəlik əzbərləyərdilər. ونظر في معاني الآيات يوميا كذلك. Həmçinin gündəlik də Quranın üzündən oxuyardılar. وعمل. Eyni zamanda oxuduqlarına da əməl edərdilər. فماذا نصنع؟ Amma biz nə edirik? لابد أن نسير على طريقة السلف. Bizə də vacib olan odur ki, biz də sələflərin yolu ilə gedək. أولا نصحح قراءة الآيات. Ən birinci düzgün oxumağı öyrənməliyik. Quranı düzgün oxumalıyıq. ثم نحفظ. Sonra isə əzbərləməliyik. ننظر في تفسير هذه الآيات في تفسير مختصر يعني لا ننظر في المطولات. Sonra isə əzbərlədiyimiz o ayələrin təfsirinə baxırıq. Təbii ki, müxtəsər təfsirlərə baxırıq. Yəni geniş təfsirlərə deyil, qısa müxtəsər təfsirlərə baxırıq. نعم ونستعين بالله على العمل. Sonra da Allah Azze ve Celle'den əməl etmək üçün yardım diləyirik. وبهذا نجمع بين العلم والعمل والحفظ. Bununla da biz ilm və əməl və əzbəri üçünü bir arada cəm etmiş oluruq. نعم. قد يحفظ احيان اصحح بعض الناس ايات قليله احسن مما يقرا ايات كثيره بدون ان تكون يعني قراءتها صحيحه. Yəni ola bilsin insan az bir neçə ayə oxusun, amma düzgün qiraətlə oxusun, düzgün şəkildə təcvidlə oxusun. Bu onun üçün daha xeyirlidir. Nəinki o bir neçə səhifə oxuyur, amma düzgün qiraətlə, düzgün şəkildə oxumur. Ondan daha xeyirlidir. Əhəm surə indənə, labud nusahih qiraətəha, hiyə surətəl-Fatihə. Bizim ən düzgün oxuması vacib olan surə Fatihə surəsidir. Yəni hansı ki onu yerək diqqət edək, düzgün şəkildə oxuyaq. Lənə bəzi əxta fi surətəl-Fatihə qad təkun əs-sələ batilə bi hadhihi əxta. Çünki ola bilsin elə xata edək ki, Fatihə surəsində o xata ilə bizim namazımız batil olar. Çünki namazın Fatihə namazın rükün olduğu üçün namazı batil edə bilər o xatalar. Nə, bəzi-l-Fatihə nəhfəz əs-surəl-qəsira min əz-zəlzələ ilə ən-nas. Fatihə surəsindən sonra isə bunu düzəldəndən sonra Zəlzələ surəsindən Nəs surəsinə qədər olan surələri düzgün şəkildə oxuyub əzbərləməyə çalışmalıyıq. Nəm, şey fə şey, hətta nəstətiyə biiznillah ta'ala nəfhəməl Qur'an kamilən və Allahu ələm. Biz yavaş-yavaş bu şəkildə davam edəriksə, Allahın izni ilə Qur'anı tam başa düşənlərdən olaraq düzünü Allah bilir.